Bu dərsimizdə sizinlə klaviaturanın parametrlərində dəyişikliyi etməyi öyrənəcəyik. Amma ilk öncə gəlin sizinlə klaviatura və onun düymələrinin funksiyaları ilə tanış olaq. Klaviatura kompüterə informasiyanı daxil etmək üçün ən əsas qurğu sayılır. PC-AT və AT adlanan standart klaviatura 101-102 düymədən ibarətdir. Bu klaviaturaya QWERTY klaviaturası da deyirlər. Bu cür adlandırılmasına səbəb, hərflər yerləşən hissənin birinci sətrindəki ardıcıl 6 hərfin Q, W, E, R, T, Y hərflərin olmasıdır. Təyinatına görə, klaviaturanın düymələri 6 qrupa bölünür. Gəlin bu qruplarla yaxından tanış olaq. Klaviaturanın yuxarı hissəsində funksiya düymələr qrupu yerləşir. Windows sistemində bu düymələrdən ən çox modifikator düymələri ilə kombinə edilmiş şəkildə istifadə edirlər. Məsələn, Alt F4, Shift F5 və s. Bu cür kombinə edilmiş qısa yollarla daha ətraflı menyudakı əlavə bölməsində olan qısa yollar sənədində tanış ola bilərsiniz. Ayrılıqda isə F1 cari proqramın köməkçi sənədini açır. F2 düyməsi isə qovluğun adını dəyişdirmək üçün istifadə edə bilərsiniz. F5 ekranı yeniləmək üçündür. Fayllar meneceri olan Windows Explorer pəncərəsi açıq olduğunda F3 axtarış rejiminə, F10 menyulara daxil olmaq üçün istifadə edilir. Menyulara daxil olduqdan sonra oxlardan istifadə edərək menyularda olan istənilən əmri verə bilərsiniz. Escape düyməsi isə cari aktiv olan bəzi prosesləri saxlamaq üçündür. Məsələn, sistemdə faylların yerinin dəyişdirilməsi və ya nüsxəsinin çıxarılması əməliyyatı gedirsə, onu saxlamaq üçün yetər ki, Escape düyməsinə basasınız. Və ya aktiv dialog pəncərəni bağlamaq üçün də Escape düyməsindən istifadə edə bilərsiniz. Növbəti qrup. Bu hissədəki düymələri sizə tanıdım. Delete düyməsi seçilmiş obyekti və ya fragmenti silmək üçün istifadə edilir. Obyekt dedikdə, fayl, qovluq və ya hər hansı bir fragment nəzərdə tutulur. Insert. Bu düymədən hər hansı bir mətn redaktorunda mətni redaktə etdiyimiz zaman istifadə edə bilərsiniz. Məsələn, deyək ki, mətndə olan hər hansı bir sözü dəyişmək istəyirsinizsə, bunun üçün kursoru həmin sözün qarşısında yerləşdirərək insert düyməsinə basıb yeni sözü daxil edirsiniz. Bu zaman yeni söz yazılaraq, kursordan sonra yerləşən köhnə söz isə daxil etdiyiniz hərf sayı qədər silinəcəkdir. Bu rejimdən çıxmaq üçün insert düyməsini bir daha basın. Page up, page down düymələri isə adından göründüyü kimi səhifəni aşağı və yuxarı aparmaq üçündür. Home və End düymələri isə sətrin əvvəlinə və ya axırına keçid üçün istifadə edə bilərsiniz. Rəqəmlər bloku. Rəqəmlər panelindəki düymələrin əsas işi klaviaturanın hərflər blokunda yuxarıdakı rəqəmlər blokunun düymələrinin funksiyasını təkrar etməkdir. Yəni rəqəmləri və riyazi operatorları daxil etmək. Bu paneldəki düymələri istifadə etməklə rəqəmlər və riyazi operatorların daxil edilməsi daha əlverişlidir. Bu düymələr Shift, Control, Caps Lock və Alt düymələri isə modifikator düymələri adlanır. Adətən təklikdə deyil, hər hansı digər düymələrlə kombinə edilmiş formada istifadə edilir. Bilavasitə digər düymələrin təyinatını dəyişir. Məsələn, Ctrl Z axırıncı əməliyyatı rədd etmək, Ctrl A aktiv pəncərədəki obyektləri seçmək, Alt F4 aktiv pəncərəni bağlamaq, Shift düyməsi Caps Lock qeyri-işlək olduğu halda basılıb saxlanılarsa, hərfləri böyük registrə keçirmək üçün istifadə edilir. Ctrl düyməsindən sağdakı Windows düyməsi adlanır ki, o da həmçinin digər düymələrlə birlikdə işlədilir. Amma təklikdə basdıqda təyinatı Start menyusunu açmaq üçün nəzərdə tutulub. Alt düyməsi də həmçinin digər düymələrlə birlikdə kombinə edilmiş halda istifadə edilir. Məsələn, Alt F4 cari pəncərəni bağlamaq üçündür. Sağ tərəfdə olan blokda Windows düyməsindən sağda yerləşən düymə isə sıçanın sağ düyməsini basdıqda açılan kontekst menyunu açmaq üçündür.
Oxlar. Kursoru sağa, sola, yuxarı və aşağı aparmaq üçün istifadə edilir. Bu oxlardan Windows Explorer pəncərəsində obyektdən obyektə keçmək üçün, mətn redaktorunda sətirdən sətirə keçmək üçün, mətn fraqmentini Shift-i basıb saxlayaraq seçmək üçün və bir sıra digər əməliyyatlarda da istifadə edə bilərsiniz. Print Screen. Ekranın şəklini çəkmək istədiyinizdə bu düymədən istifadə edə bilərsiniz. Bir dəfə basdıqda ekranın şəklini çəkir və həmin şəkli bir obyekt olaraq mətn redaktoruna, hansı ki şəkil yerləşdirmək imkanı verir, ya da qrafik redaktorda yerləşdirib üstündə şəklin üzərində apardığınız əməliyyatları apara bilərsiniz. Bu düyməni Alt ilə birlikdə basdıqda bütöv ekran deyil, aktiv pəncərənin şəklini çəkir. Scroll Lock. Bu düymə isə kursoru idarə edən düymələrin təyinatını dəyişir. Yəni, Scroll Lock düyməsi basılaraq işlə vəzifə gətirildikdə, klaviaturadakı kursoru idarə düymələrinin köməyi ilə ekranın yuxarı və aşağı yerini dəyişə bilərsiniz. Amma qeyri-işlək olduqda isə kursorun yerini dəyişəcəkdir. Bu düymə Windows əməliyyat sistemində demək olar ki, istifadə edilmir. Amma Excel proqramında bu düyməni işlək vəzifə gətirərsinizsə, kursoru idarə düymələrindən istifadə edərək səhifəni yuxarı, aşağı, sola, sağa yerini dəyişmək üçün istifadə edə bilərsiniz. Pause Break düyməsi. Bu düymənin köməyi ilə BIOS tərəfindən aparılan yoxlama prosesini və bir də DOS əməliyyat sistemində proqramların işləməsini saxlamaq üçün istifadə edə bilərsiniz. Amma Windows əməliyyat sistemində isə Windows və Pause Break düyməsinə basdıqda sistemin xüsusiyyətləri pəncərəsini aça bilərsiniz. İndi isə gəlin, klaviaturanın parametrlərində praktik şəkildə dəyişiklik edək. Klaviaturanın parametrlərində dəyişiklik etmək üçün nəzərdə tutulmuş pəncərəni açmaq üçün Start menüsündən İdarə panelinə daxil olun. Buradan isə Keyboard, yəni klaviatura bölməsini açın. Açılmış pəncərədə klaviaturanın dəyişə biləcəyimiz 3 parametrini görürük. Birincisi, Repeat Delay. Yəni, təkrar olunmadan qabaq sükunət deməkdir. İkincisi, Repeat Rate, yəni hərflərin təkrar olunma surəti. Üçüncüsü isə Cursor Blink Rate, yəni klaviaturanın kursorunun döyünmə surəti. Gəlin bunlarda praktik olaraq dəyişiklik edək. Cursor Blink Rate. Dediyimiz kimi, klaviaturanın kursorunun döyünmə sürətini göstərir. Bütün mətn redaktorlarında olduğu kimi, WordPad, Notepad, Word və digərlərində də bu kursoru görə bilərsiniz. Gəlin bu proqramlardan birini açaq. Budur, klaviaturanın kursoru özünü burada göstərir və döyündüyünü də görə bilərsiniz. Bu döyünmə sürətini dəyişmək istəyirsinizsə, buradan dəyişə bilərsiniz. Əgər fast olaraq seçəriksə, kursor döyünmə sürətini artıracaqdır. None olaraq seçəriksə, kursor döyünməyəcəkdir. Ortada bir yerdə saxlayarıqsa, fərqli sürəti almış oluruq. Repeat Rate – hərflərin təkrar olunma sürəti. Əgər klaviaturada hər hansı bir hərfi basıb saxlayarıqsa, həmin hərf təkrar olunmağa başlayacaqdır. Hər hansı bir hərfi basıb saxlayın. Diqqət etsəniz, həmin hərf təkrar olunmağa başladı. Təkrar olunma sürətini azaltmaq istəyirsinizsə,
Bu qayda ilə onu azalda bilərsiniz. Diqqət etsəniz, sürət fərqlənəcək qədər aşağı düşmüşdür. Nəzərinizə çatdırım ki, hərflərin sürətlə təkrar olunmağının və kursorun tez döyünməyinin sürətlə yazı yazmağa heç bir adiyyəti yoxdur. Yazının sürətlə yazılması ancaq istifadəçinin klaviaturada sürətlə yazı yazmaq qabiliyyətindən asılıdır. Repeat delay. Təkrar olunmadan qabaq sükunət deməkdir. Əgər biz hərflərin təkrar olunma sürətini müəyyən edib və sükunət müddətini də uzun olaraq müəyyən etsək, hər hansı hərfi basıb saxladıqda biz fərqi hiss edəcəyik. Yəni, təkrar olunma başlamazdan əvvəl sanki gözləmə olur və sonra təkrar olunma başlayır. Diqqət edin, mən klaviatura düyməni basıram, kursor dayanır və sonradan hərf təkrar olunmağa başlayır. Həmin o gözləmə müddətini buradan müəyyən edə bilərsiniz. Nəzərinizə çatdırım ki, standart seçilmiş parametrlər hər kəsə qanun edəcək səviyyədədir. Yəni, demək olar ki, klaviatura bölməsi istifadəçilərin ən az müraciət etdikləri bölmədir.